Salam, hörmətli istifadəçilər. Bugün sizə tanış edəcəyim Ermalirovun ləyənlərimizi hal-hazırda möhtəşəm indirimdədir, dəyərli izləyicilər. Bu gördüyünüz litr olaraq və belə bir böyük variniya üçündür. 22 litrdir, 28 manatdır. Eyni qayda bu rəngdə də mövcuddur, dəyərli izləyicilər. Bu gördüyünüz hamısı Rusiya istehsalıdır. Rusiya istehsalında baxın 18 litrdir 25 manatdır dəyərli izləyicilər. Bu gördüyünüz model 16 litrdir 18 manatdır. Bu gördüyünüz model 12 litr yarım 16 manat. Və bu gördüyünüz model 7 litrdir qiyməti 14 manatdır. Hər birinin birində də tələsin qapaq da istəsəz burada qapaqlarımız da mövcuddur. Şeylər Rusiya qapaqlarıdır 48 ədədli paçkada. Hamısı bir yerdə cəmi 5000. Belə, buyurun, tələsim əldə edə bilərsiniz. Diqqətiniz üçün təşəkkürlər.